Bizə müraciət edən uşaqların valideynləri soruşuram onlardan ki, yəni bu uşaq necə oldu, leykoz oldu. Çoxsu deyir ki, qorxdu. Yəni stres, qorxu bu bu fəsadları gətirə bilər. Yəni indi revmatizması var, onun müalicəsini eləmək olar. Sonra ola bilsin ki, birdən qorxudan leykoz da ola bilər. Yəni qan xərçənginə də çevrilə, o daha ağır fəsadlarla üzləşə bilər.